gerçekten de xalqa xidmət edən bir hakimiyyət olsaydı, bu problemlerin həlli mümkün idi mi? Elbette mümkündür. Bax, o barədə də sizə danışmaq istəyirəm. İlk növbədə bu inflyasiyanı yaradan səbəblər aradan qalxmalı idi. Nə idi bu? Yerli istehsal, qeyri-neft sektoru ciddi şəkildə inkişaf etdirilməlidir Azərbaycanda. Siz o gündə eşitdiyiniz qeyri-neft sektorunun inkişafı barədə nağılları boş verin. Heç bir inkişaf yoxdur bu sahədə. Nədən ibarətdir? Bu il məsələn indi sevinəcək başlıqlar atıblar hökumət mediasında. Azərbaycanın qeyri-neft sektorunun ixracatı bir ildə 3 milyarda yaxınlaşdı, 3 milyard dollara yaxınlaşdı. Baxaq görək bu necə bir rəqəmdir? Məsələn, qardaş Türkiyədə ixracat, orada hər şey qeyri-neft sektorudur da, hər şey onlar nefti, qazı, hamısını valyuta ilə alırlar. Deməli, ixracat bir ildə oldu 254 milyard dollar. Bizdə deməli, indi hələ onun tərkibini də mən deyəcəm, deməli 3 milyarda yaxın, yuvarlaq eləyək hökumətin xeyrinə 3 milyard. Nə qədər az olur Türkiyədən? Türkiyədən 84 dəfə az. Axı Türkiyə ilə bizim əhalimizin sayı 8 dəfə azdır. Bəs haradan çıxdı bu 84 dəfə fərq? Yəni adam başına ixraca Türkiyədə bizdən 10 dəfə artıqdır. Biz 10 dəfə həmin adamlardan fərasətsizik mi? Yoxsa bizim hökumətimiz 10 dəfə fərasətsizdir, 10 dəfə acgözdür. Ona görə biz bu vəziyyətə düşmüşük. Bax, birinci məsələ budur. Yerli istehsal olmalıdır, ixracat olmalıdır, ölkəyə valyuta gəlməlidir. Bu məsələdə biz uduzuruq. İndi Azərbaycanın o, qısaca nəzər salım o 3 milyardlıq qeyri-neft güya sektorunun ixracatına. Onun da nəyə qeyri-neft sektorudur ki? Orada birinci bənd ölkəyə ən çox satılan deməli ölkənin qeyri-neft sektorunun məhsulu o karbamit gübrələridir. Nədir o karbamit? Qazın vasitəsilə düzəldilən gübrələrdir. Ölkənin daxilinə də satılır. 85% xaricə satılır. 200 milyardın üzərində, 200 milyonun üzərində deməli həmin o karbamit məhsullarının satışıdır. Birinci yerdə gəlir. Sonra nə var? Pambıq, qızıl, alüminium, pomidor. Adam utanır. 21-ci əsrdir bu. Deməli, qeyri-neft sektoru adı altında təqdim olunanlar ya ölkədən xammal satışıdır, ya da ən primitiv kənd təsarifatı məhsulları satışıdır. 30 il ərzində Azərbaycanı idarə etmiş ata-oğul hakimiyyəti ölkədə heç bir gözlə görünən effektiv, müasir, istehsal sahələri yarada bilməyiblər. İmkan verməyiblər ki, hətta dünyanın o böyük şirkətləri özü gəlib burada həmin o istehsal sahələrini yaratsınlar. Yaratdıqları nə oldu? Hamısı oldu, lətifiyə, anekdota çevrildi. Bəs o, həmin o velosiped zavodu kimi, Nazlifan kimi, avtomobil zavodu kimi, İlham Əliyev hansı işdən yapışdısa, qeyri-neft sektoru adı ilə hamısı batdı. Kənd təsarifatını güya inkişaf elətdirəcəkdi. Hər gün müşavirələr keçirilirdi, pambıqçılıq belə gəldi, taxılçılıq belə getdi, başqa məhsullar elə oldu. Biraz əvvəl dedim, 2,2 milyard dollar ancaq biz ərzaq məhsullarına xərcləmişik. Bugün Azərbaycanı bu sahə batırıb. Deməli, birinci məsələ azad rəqabət yaratmaq ölkədə, yerli istehsala güc vermək, gerçəkdən də ölkədə qeyri-neft sektorunun inkişafına təkan verməkdir. İkinci, monopoliyaları dağıtmaq lazımdır. Həmin bu bir qrup monopolist, baxın, hara pul xərcləyirsinizsə, götürün bir sadə vətəndaş kimi, oturun hesablayın, pulunuz hara gedir. Supermarket əllərində, ərzaq məhsullarının istehsalı monopolist əllərində, telefon, internet xərcləri bunların əlində, bank xərcləri bunlara gedir. Aranızda kiminsə deməli, ailə üzvləri harasa gedib gələ bilirsə, aviasiya daşımaçılığı azal bunların əlində. Bütün daşımaçılığın hamısı metrodan, deməli, dəmir yoluna qədər, bütün daşımaçılıq hamısı yenə də bu hökumətin nəzarətindir. Deməli, bütün qiymətləri bunlar müəyyənləşdirir. Ya tarif şurası, ya da monopolistlər. Heç bir qiymət normal qaydada bazar qaydası ilə müəyyənləşmir, demiyorlar ki. Ya monopolistlər, ya da həmin, deməli, o tarif şurasındakı hökumət məmurları, hökumətin nazirləri və s. və ilaxır İlham Əliyevin şəxsən özü. Beləliklə, monopoliya dağılmalıdır. Monopoliya dağılmalıdır ki, həmin o xaricdən ucuz alınmış dərmanlar sizə 6-8 dəfə baha satılmasın. Həmin deməli maşını, həmin telefonu Gürcüstandan sizə 2 dəfə artıq qiymətə satmasınlar.
Eləcə də digər məhsullara monopoliya dağılmalıdır. İstehsalın üzərində, satışın üzərində, idxalın üzərində monopoliya dağılmalıdır. Digər vacib məsələ. Yaxşı, bu dövlətin vəsaitlərim heç kimin şəxsi vəsaiti deyil axı. Yaxşı, bu qədərini oğurladınız, dağıtdınız, offshore-lara apardınız. Heç olmasa bu dövlət büdcəsindəki vəsait, heç olmasa bu neft fondundakı vəsait bu millətin olmalıdır axı. Baxın ha, mən o həmin o oğurlanmış 100 milyardları demirəm. Heç olmasa bu büdcədə qalanı hansı əsasla siz bu millətə vermirsiniz axı? Necə ola bilir ki, büdcədə 3 milyard profisit var, yəni büdcənin pul dərdi yoxdur. Amma siz elə ƏDV, əlavə dəyər vergisi, gömrük rüsumu adı altında qiymətləri qaldırmada davam edirsiniz. O məhsulların ƏDV-sini aşağı salmaq və ya ləğv eləmək olar. Niyə olmasın? Onsuz da o pul güya büdcəyə toplanır da, o büdcənin ehtiyacı yoxdur o qədərinə. Büdcə dolub daşır, 3 milyard orada profisit var. Nəyə görə həmin xaricdən gətirilmiş məhsulların həmin o 18% əlavə dəyər vergisi salınmasın nominal olaraq 1-2% və orada qiymətlər 15-16% düşməsin? Nəyə görə bütün deməli ölkənin özündə heç istehsalı olmayan məhsullara nə qədər böyük gömrük rüsumları alınsın? Mən soruşuram, nəyə görə? Axı, büdcənin nə vaxta qədər milləti soymaqla formalaşdırmaq olar? Azərbaycanda, siz baxın, xaricdə istehsal olunan, həmin o texnoloji avadanlıqlar, burada daxili bazar yox ki, daxili istehsal yox ki, onu qoruyasan. Nəyə görə bu qədər onun üzərinə vergi qoyursunuz? Nəyə görə azərbaycanlılar üçün bütün bu xaricdə istehsal olunmuş məhsullar, mal və məhsullar bu qədər bahaya başa gəlir? Onun elə 36%-ni siz qoyursunuz onun üzərinə. O 36%-in əhəmiyyətli bir hissəsini çıxmaqla çox rahatlıqla ancaq deməli ƏDV və gömrük rüsumlarındakı yüngülləşdirmə ilə, güzəşlərlə qiymətləri 20-30% aşağı salmaq olar. Nəyə görə olmasın bu? Mən soruşuram. Çünki canları yanmır, əziz həmvətənlər. Ona görə də istəyirəm biləsiniz ki, əziz həmvətənlər, düçar olduğunuz bu bahalaşma, bu yoxsulluq, bu insafsızlıq hamısı subyektiv səbəblərlə bağlıdır. Qətiyyən və qətiyyən obyektiv səbəblərlə bağlı deyil. Baxın, həmin o Avropa Birliyindən ki danışdım 9% illik inflyasiya olmuşdu. Almanya bir ildə 200 milyard avro ailə başçılarına yardım elədi. 49 milyard avro şirkətlərə yardım elədi ki, o 9%lik inflyasiyanın əvəzi çıxsın. Qardaş Türkiyənin özündə bir ildə 2 dəfə lazım olan həmin o minimum əmək haqqıdır, minimum pensiyadır və digər deməli təqaüdlərdir. Onların hamısı bir ildə 2 dəfə qalxır, çünki orada inflyasiya daha da yüksəkdir. O neft qazı da xaricdən aldıqlarına görə onlarda daha da yüksəkdir. Amma 6 aydan bir onu qaldırırlar və bugün gəlir nəyə çatıb? Baxın, bax bizim bazarı, dükanı qiymətləri müqayisə edin Türkiyə ilə. Demək olar ki, əksər məhsulların qiymətləri bizdə daha bahadır. Amma Türkiyədə minimum əmək haqqı 775 manat. Azərbaycanda 345 manat. 2 dəfədən də az. Qiymətlər isə orada burdan ucuz. Bir neçə istisna ilə, xırda istisnalarla. Əksər məhsulların qiymətləri burada daha baha. Deməli ki, bu idarə etmə çox səriştəsizdir. Xalqdan uzaqdır. Az gözdür. Bacardıqları iş ancaq ciblərini doldurmaqdır. Xalqdan oğurlayıb offshore-lara daşımaqdır. Və bugünkü bu xalqın yaşadığı məhrumiyyətlər birbaşa Əliyev hakimiyyətinin yaratmazlığı ilə bağlıdır. Ona görə sizin buna heç bir şübhəniz olmasın və bu hakimiyyətin dinc demokratik yollarla dəyişdirilməsinin bir milli vəzifə olduğunu nəhayət hamılıqla qəbul edin.